Mənim dostlarım, hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. Bu gün Xırdalanda deyirik Masazır qəsəbəsini möhtəşəm bir dənə həyət evimi tapmışam sizlərə. Paket kupçalı qoşa daşladık. Bir dənə həyətini göstərir. Bax, məhəlləsini geniş məhəlləsi var. Furqon bir dənə göstər zəhmət olmasa. Paket kupçalı dəyərli izləyicimiz. Qiymətini qabaqca deyirəm. 85 min manata. Gəl bura. Allah Məhəmməd, ya Əli. Allah hər kəsə gözəl belə ev qismət eləsin. Geniş həyəti var, görürsüz. Bir dənə buranı göstər. Bax. Rahat həyətinə bir maşın daxili. Bax, həyətində sanuzel də var. Yeri quraşdırılıb, hamısı qaydasındadır. Ağaclarına kim var, xanımlar və bəylər? Kanalizasiya sistemi, su, bütün kommunallar var. Qoşadaş kürsülü, 3 daş kürsülüdür xanımlar və bəylər. Geniş bir dənə həyəti var. Səliqəli otursan, çayı, zadı, manqalı qoyursan, qonaqları qarşısan. Çox gözəl evdir. 3 otaq tam təmirli. İstilik sistemi kombidir. Bax, evin əsas giriş hissəsi burada yerləşir. Burada yerləşir mətbəx, qoşadaşla tikilib ha. Mətbəx mebeli də var. Əşya yoxdur. Əşyasızdır mənzilimiz. Burada yerləşir sanitar qovşağı. Yəni göstər zəhmət olmasa. Tam təmirlidir xanımlar və bəylər. Bir dənə yataq otağımız burada yerləşir. İstilik sistemi kombidir xanımlar və bəylər, nəzərinizə çatdırım. Bir dənə də geniş yataq otağımız buradadır. Qoşadaş sistemi kombidir, kürsülü. Gəl bir dənə qonaq otağını göstərim sizə. Səliqəli, gözəl bir dənə qonaq otağı buradadır xanımlar və bəylər. Masazır. Prospekt yolun kənarı. Masazır dairəsinə yaxın bir ərazidə. Ara supermarket, bütün yaşayış obyektlər evə yaxındır xanımlar və bəylər. 85 min manatdır, paket kupçalıdır. Real alıcısı endirim də var, narahat olmayın. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun.